Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillah, ve ala alihi ve sahbihi ve men valah. Rabbi şrahli sadri ve sirli emri ve ahlul uqudata min lisani yefkahu kavli amma ba'd. Veli, Şeyh Salih ibn Taha, Abu İslam rahimahullah'ın, yani Şeyh Albani talebelerinden olup, rahimahullah, hakikaten öyle bir insanıydı ki, yani demək olar ki, onu ölkəsində olan hər kəs sevirdi. Yəni, belə bir alimlərdən olub, Şeyx Abu İslam, Taha Abu İslam, rahiməhu, onun Muxtasar Vasayə Zəhəbiyyə Tuləbül Ulumu Şəriyyə. Yəni, onun qızıl nəsiyyətləri var elm tələbələri üçün. Və o qızıl nəsiyyətlərini götürəcəyik bugün, yəni onun ixtisarını. Və bir hissəsini götürəcəyik, hamısını yox, bir hissəsini. Yəni, bu nəsiyyətlər elm tələbələri üçün xasdırsa, bütün insanlar üçün ümumidir. Yəni, xüsusi olaraq elm tələbələrinə aiddir, amma ümumi olaraq hamıya aiddir. Ümumi olaraq hamıya aid olan vəsiyyətlər. Ümumən, yəni, elm nurdur. Elm nurdur. Amma kim ki elm öyrənmir, kim ki elmlə məşğul olmur, onda qaranlıqlar var. Və insan elm öyrənməyəndə və heç olmasa elm dərslərində, halaqalarında iştirak etməyəndə bu zülmətin üzərinə zülmətlər gəlir. Bu cahilin üzərinə cahilliklər gəlir. Necə ki, Allah Azəvə Cəllə deyir ki, Əvkə zülmətin fi bəhrin lüccii yaxşahu mucun min fəvqihi muc min fəvqihi səhəb. Deyir ki, onundir zülməti, yəni cahilin, elm öyrənməyənin zülməti, deyir ki, dənizin dibində olan zülmət kimidir. Yəni, biz bilirik ki, dənizin dibi gündüzün aydınlığında qapqaranlıq olur. Yəni, çünki getdikcə o su o qədər qaranlıq verir ki, dənizin dibində, hətta dənizin dibində Allah Azəvə Cəllə özlərindən işıq yəni, saçan bəzi balıqlar var. Yəni, qapqaranlıq olur. Həyat o qədər qaranlıqdır orada. Və deyir, dalğalar var. Yəni, bu hətta ayə Quranın möcüzələrindən, ayətlərindən biridir ki, Allah Azəvə Cəllə burada dalğalardır ki, dalğa üstündə dalğa var. Biz dalğanı yalnız dənizin üzərində görürük. Amma Allah Azəvə Cəllə deyir ki, dənizin içində də dalğalar. Həqiqətən də, yəni bu ilə dənizlə məşğul olan alimlər bilir ki, dənizin ortasında da dalğalar gedir. Yəni, dənizin təbəqələrlə dalğaları var üzünə qədər. Yəni, bunu yəni, coğrafiyanı öyrənənlər yaxşı bilirlər. Və deyir ki, dalğa üzərinə dalğa var, yəni bu dalğalar da nəyir? Zülməti artırır. Yəni, cahillik biraz da üst-üstə gələndə nə olur? Zülmət, qaranlıq artır, nur gedir. Deyir ki, və min fəvqihi səhəb. Deyir ki, bu dalğaların da üstündə buludlar var. Yəni, günəşdən nur düşür. Bulud da qoymur ki, hətta işıq düşsün, nur düşsün. Gör, biraz da yəni, cahilliyə artıb, biraz da zülmət artıb. Deyir ki, zülmətun ba'duha fəvqə ba'din. Deyir ki, zülmətlər bir-birinin üzərində. Cahillik davam edərsə insanın, insan iqbəl eləmir, Allahın kitabına yönəlmir. İnsan Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərinə yönəlmir. Elm məclislərindən uzaqdır, elmdən uzaqdır, bir mütləq şəkildə artacaq. Zülmət, ba'duha fəvqə ba'd. Yəni, bir-birinin üzərində olan nə olacaq? Zülmətlər olacaq, qaranlıqlar olacaq. İzə əxracə yədəhu ləm yəkəd yarahə. Deyir ki, əgər o əlini çıxartsa, əlini belə öz əlini görməz. Yəni, insan, ən yaxın şey insanın əlidir. Bir öz əlini insan görmür zülmətdən. Yəni, İnsan ən yaxın olan şeyi görməyəcək, haqqı görməyəcək. Allah Azəvə Cəllə təşbih edib burada. وَمَنْ لَمْ يَجْعَلِ اللَّهُ لَهُ نُورًا فَمَا لَهُ مِنْ نُورًا Quranın ən əzəmətli ayələrindən biridir. Deyir ki, əgər Allah kimə nur etməyibsə, onun nuru yoxdur. İnsan bəzən danışanda elə bilər ki, doğru mu danışır? Əməl edəndə elə bilir ki, doğru mu əməl edir? Halbuki onun əməli nədir? Doğru deyil. Onun danışığı doğru deyil. Ona görə, yəni mütləqdir ki, insan neyləsin? Elm öyrənsin. Söhbət nədən gedir? Şəri elmlə. Şəri burada dünyavi elmlər qəsd olunmur. Təbii ki, dünyavi elmləri öyrənmək yaxşıdır. Yəni, fardu kifayədir.
Yani bir toplum öğrenirse o bir toplumdan vaciblik düşür. Lakin qəsb burada hansı elmdir? Şəri elm. Yani Quran ve sünnə elmi. Necə ki Allah Azze ve Celle buyurur ki, qala ta'ala innəmə yaxşallah min ibadəhi uləmə. İki Allah'tan yalnız onun alim qulları qorxar. Kim qorxar? Allah'tan yalnız alimler qorxar. Əgər yalnız alimler qorxarsa, deməli alim olmayanlar iddia edir. Allah'tan qorxur deyə iddia edir. Deməli səndə elm yoxdursa, düşünün ki, Allah'tan qorxuram və yaxud da özün haqda o zəndəsənsə, sən boş iddiaçısan. Çünki Allah Azze ve Celle nə deyir? Yalnız kim qorxar? Alimler qorxar. Deməli, insan nə etməlidir? Elmə can atmalıdır. Elm öyrənməlidir. Və həmçinin şeyx buyurur ki, وَالْاَلْمُ شَرْعِيهِ هُوَ الْكِتَابُ وَسُنَّةِ Yəni, burada elm qəsd olunanda, alimler qəsd olunan hansı? Yəni, şəri elm, kitab, Quran və sünnə olan elmi qəsd edilər. Və həmçinin fəhmü sahabəti, sahabələrin fəhmi qəsd olunur. Yəni, sahabələr necə başa düşüb kitab və sünnəni? Və mən təbiəhum bi ihsan ilə yomiddin. Həmçinin onlara, sahabələrə, yəni qiyamət gününə qədər tabi olanlar qəsd olunur. Yəni, Allah Rəsuluna və sahabələrə qiyamət gününə qədər tabi olanlar qəsd olunur. Və fi hədisi ənə Nəbiyyə sallallahu aleyhi sələm qal, Peyğəmbər sallallahu aleyhi sələm buyurur ki, qala fadlul alim alə l-abidi kə fadlul qamr alə sə'il kəvakib. İki, yəni alimin abidə, abid kimdir? İbadət edən, adi ibadət edən. Diqqətli olun, bu vəsiyyətlərə diqqətli olun. Həqiqətən çox önəmli vəsiyyətlərdir, nəsiyyətlərdir. İki, alimin ibadət edənə, adi ibadət edənə olan fəziləti ayın başqa ulduzlara olan fəziləti kimidir. Yəni, baxın, ay nə boyda görünür gecədə, yəni, necə işıq saçır. Lakin ulduzlar nə boyda görünür və ulduzların işıqı necədir? Bir dənə görsən ki, nöqtədir, nöqtə parılır. Bir də var ki, ayın nuru bütün gecəni işıqlandırır, subhanallah. Yəni, fərqə fikir verir. Yəni, bu hədisi Səhih Tərqibdə, Şeyx Albani İbn Munzirin yəni, tərqibində, yəni 80-ci hədisdir. Fəqat ittifaqat kəlimətül əyimətül ələm ələ ənəl iştiqal bi tələbil ilm afdalı minə iştiqal bi növafil ibadət. Görkəmli alimlərin ittifaqı ilə ilm tələbi ilə məşğul olmaq, ilm tələbi ilə məşğul olmaq, nafilə ibadətlərdən məşğul olmaqdan daha fəzilətdir. Bu ilm əhlinin, görkəmli alimlərin ittifaqıdır sələfdən, qədimdən bu tərəfdən. Yaxşı, elmə kömək olan amillər nədir? Yəni, necə edək ki, elmə yardım olan səbəblər əldə edək ki, yəni onlar səbəb olsun. Birincisi, təqvallah. Allahdan qorxmaq. Allahdan çəkinmək. İnsan Allahdan qorxmasa necə elmə yönəlsin? Bir insan Allahdan qorxmur, Allahdan çəkinmir. Bir insan, yəni, cahildir. Allahdan qorxsun ki, Allahın elminə yönəlsin. Ona görə Allah Azze ve Celle deyir ki, وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُ الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّكُمْ اَنِ اتَّقُوا اللّٰهِ Sizə və sizdən əvvəlki ümmətlərə vəsiyyət etdik ki, Allahdan qorxun. Çəkin Allahdan. Allahın əmir və qadağlarını düzgün yerinə yetir. O vəsiyyətdir. فَاِنْ تَكْفُرُوا Bax nə deyir, əgər Allahdan qorxmasanız, onu Allah Azze ve Celle küfür dedi. فَاِنْ تَكْفُرُ اَقَى كُفْرِ اَسْتَزْ فَاِنَّ لِلَّهِ مَا فِي السَّمَوَاتِ وَمَا فِي الْأَرْضِ Bilin ki, göylərdə və yerdə nə varsa Allahındır. Yəni, hər şey Allahın. مَا كَانَ اللّٰهُ وَكَانَ اللّٰهُ غَنِيًّا حَمِيدًا Allah, Allahın heç nə ehtiyacı yoxdur. Yəni, Allahın sənə ehtiyacı yoxdur. Sən öz-özünü bədbəx eləmə. Cahil olun. Sən öz-özünü bu xeyirdən məhrum eləmə. Çünki Allahın sənə ehtiyacı yoxdur. Sənin Rəbbinə ehtiyacın var. Və həmidə Allah Taala tərifə layiqdir. Və Allahı gecə gündüz bütün məxluqat, yəni Allahın şəninə təriflədir. Səbbəhə lillahi mə fis səməvati mə fil ard. Göydə və yerdə nə ki istiqrar olub, nə ki qərar tutulmuş Allaha tərif edirlər. Allahın ehtiyacı yoxdur kiminsə tərifinə, kiminsə elminə. Sən özün məhrum olma. Yəni Allahdan qorx, məhrum olma. Və həmçinin vahiyə əydən vasiyyətur Rasulü sallallahu aleyhi və səlləm. Bu deyir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem vəsiyyəti də həmçin. Li ümmətihi, ümməti üçün. Necə ki, Əbu Umamədən gələn hədistə buyurur ki, radiyallahu anhu, Əbu Umamə radiyallahu anhu, səmiyyətü Rasuləllahi sallallahu aleyhi ve sellem yəqul, yaxdu fi həccətil vədə. Eşdim ki, vida həccində, yəni artıq ümməti ilə vidalaşır. Allah Rəsulü sallallahu aleyhi ve sellem ən axırıncı həcdə, vida həccində və xütbə verir.
bu hadisi deyir. İttakullaha rabbakum ve sallu khamsakum ve sumu şahrakum ve eddu zekate amvalikum ve ati'u zâ emrikum tedhulul cennete rabbikum. Deyir ki, Rabbiniz olan Allah'tan qorxun. Bak, birinci, Allah'tan qorx vəsiyyət. Bu vəsiyyətdir. Buna qulaq asmaq lazım. Allah'tan qorxmaq lazım. Deyir ki, Rabbinizdən qorxun. Beş namazınızı qılın. Bir ay orucunuzu tutun. Mallarınızın zəkatlarını verin. Və həmçinin əmirlərinizə, hakimlərinizə itaat edin. Və bu ilə da Rabbinizin cənnətinə girin. Baxın vəsiyyətə. Rəbbinizdən qorxun, 5 vaxt namazınızı qılın, 1 ay orucunuzu tutun, mallarınızı zəkatını verin, əmirlərinizə itaat edin, bu ilə da cənnətə girin. Bu da silsilə-i sahihədə 867-ci hədisdir. Və həmçinin müsabəratu alə tələbil ilm. Bax, 3 dənə kəlmə var. Var sabır, var səbir, var fəbr. Kim deyir mənə olan? Sabır nədir şeyx? Sabır. Səbir, düzgün səbir. Düzgün səbir. Səbir nədir şeyx? Səbir. Səbir, sinlən. Sinlən biraz. Səbir. Yax, səbir, səbir. Səbir, şeydə. Kim deyə? Şiddət daha. Bax, sabır, sabəra, səbir etməkdir. Səbəra, diqqətli ol, lüğəvi faydadır. Səbəra, aleyhissalam, rahmetullah. Səbəra araşdırmaqdır. Səbir və təqsim. Yəni, araşdırmaq və təqsimat eləmək. Necə ki, bu usul elmində qiyasın illələrinin mənəsiklərindən biridir, inşallah. Yəni, usul elmində keçilir məsələ. Yəni, səbir və təqsim. Səbir nədir? Araşdırma və təqsimat eləmək. Səbir nədir? Bir şey barəsində Səbəra, səbəra. Pəltək səyinə nədir? Davamiyyətli olmaq. Bir şey üzərində davamiyyətli olmaq. Nə oldu şeyh? Bir şey üzərində davamiyyətli olmaq. Sabır nə oldu? Sabır oldu. Səbir. Səbir, səbir. Pəltək mi? Yox, düzgün sinlə. Araşdırmaq, təqsimat eləmək. Bəs səbəra? Səbəra da davamiyyətli olmaq. Deməli, müsəbəratu alə tələb-i elm nə deməkdir? Elm tələbində davamiyyətli olmaq. Yəni, elm öyrənməyə kömək eləyən şeylərdən biri nədir? Elmdə davamiyyətli olmaq. Ay, sağ ol. Qal Allah-u Teala, Allah Azəcə buyurur ki, fə'ləm ənəhu la ilahə illallah. Yəni, fə'ləm. Allah Azəcə nə deyir? Gündüz nə deyir Allah-u Teala? Deyir ki, fə'ləm, elm öyrən. Elm öyrən. Yəni, bax, əmrdir bu. Allahın namaz qılmaq əmridir. Oruç tutmaq əmridir. Zəkat vermək əmridir. Elm öyrənmək nədir? Əmridir. Kim elm öyrənmirsə, bu əmri əməl etmir. Fə'ləm, elm öyrən ki, bil ki, la ilahə ənəhu la ilahə illallah. Allahdan başqa ibadətə layiq məbud yoxdur. Və sonra deyir ki, vəstəğfirli zəmbik. Sonra günahlarının bağışlanmasını istə, yəni öz günahlarının bağışlanmasını istə. Yəni, Buxar Rahmanullah rəvayət edir ki, bəbun, Əl-ilm qabl al-qawl wal-amal. İlm sözdən və əməldən öncə gəlir. Yəni birinci elm öyrənəsən ki, sonra əməl edə biləsən. Yoxsa necə əməl edəcəksən? Bilməlisən ki, əməl edəsən. Wa thabata an-nabi sallallahu alayhi ve sellem annahu qala. Yəni peyğəmbər sallallahu alayhi ve sellemlə varid olub ki, Allah Rasulu sallallahu alayhi ve sellem buyurur ki, "Mən səlikə tariqan yaltamisu fihi ilman, sahala Allahu lahu bihi tariqan ila'l-cenne." Yəni, deyir ki, kim elm öyrənmək üçün bir yola yönələrsə, yəni, orada qayda var. Nə idi qayda? Qayda. Və mən sələkə tariqan. Tariqan necə gəldi? Məyyən yoxsa nəkir adı? Tariqan. Nəkir adı mərifədir? Nəkir adı. Kim bir elm öyrənmək üçün yola yönələrsə? Bu, şərt gəldi. Kim yönələrsə? Şərt, səhv. Səhsə, Azərbaycan nəyə davət edir? Şərtə. Kim öyrənərsə, elm öyrənərsə, öyrənmək üçün bir yola yönələrsə, tariqanda bu şərt cümləsində qeyri-mənilikdə gəlir. Nəyə davət edir? Ümum. Yəni, hər hansısa bir elm, hər hansısa bir yol affan. Yəni, istəyir elm məclislərinə gələsən, istəyir hansısa bir tələbənin yanında elm öyrənəsən, istəyir hansısa bir alimin yanında öyrənəsən və yaxud da hər hansısa bir
vasitələrlə elm öyrənəsənsə, bu ham bu vasitələr ora nə edir? Girir. Deyir ki, kim bir elm öyrənmək üçün yola yönələrsə, səhhəllahu lehu bihi tariqan ilə cənnə. Allah bu elm yolu ilə onun cənnətə gedən yolunu asanlaşdırar. Yəni insanlar var ki, cənnətə düşmək üçün pullar xərcləyirlər. Milyonlar xərcləyir. Varıdır, xərcləyir. Amma sənin üçün Allah Rəsulu ən gözəl yol qoyub. Cənnətə rahat getmək üçün nə yolu? Elm yolu. Və bu hədis dəlildir ki, bu hədisə, subhanallah, bu hədis elə bir hədisdir ki, Abu Darda rəvayət edib hədisi. Buxar Müslümə rəvayətidir. Və bu hədisi öyrənmək və bu hədisi nəql eləmək üçün bir sahabi, o birisindən bu hədisi öyrənmək üçün bir ay yol gedib. Bir hədisi öyrənmək üçün, bu hədisi öyrənmək üçün. Bu hədisi, ondan xüsusən bu hədisi götürmək üçün bir ay deyib ki, azüqə yığıb özü üçün. Toplayıb deyib ki, bir ay gedirəm, onda bir dənə hədis var. Eşitmişəm ki, o hədisi onlara vaat edəcəm. Bir hədisdən ötəri gör, nə çətinliklər çəkiblər. Bugünkü gündə knopqalar da əlimizdə. Basırıq 100 dənə hədis çıxır. Amma biz öyrənmirik. Sümmə lətus əlunna yovmə izin əni nəim. Sonra siz nimətlər barəsində sorğu-sual olunacaqsınız. Allah təala buyurur. Üçüncüsü, hifz. Elmə yardım edən səbəblərdən biri nədir? Hifz. Hifz nədir şey? Hifz. Hifz eləmək. Yaddaş. Əzbərləmək. Aysa. Fəyəcubu alə talibil ilm əl-hirsu aləl-müzəkərə. Diqqətdə ol. Bu, qaydalardır elm öyrənmək üçün. Birinci elm öyrənən kəs nə olmalıdır? Müzəkərəyə həris olmalıdır. Yəni, sən tutaq ki, kimisə yanında elm öyrənməyə gedirsən, və yaxud da sən, misal üçün, elm mərsində iştirak eləmirsən, elm mərsindən qayıdanda yoldaşıqla müzakirə elə. Dənən, elm mərsində nə söhbət oldu? Nə idi o? Sən müzakirə eləməsən, şeytan oraya qibəti salacaq. Və başqa dünya söhbəti salacaq. Və xoş halına ki, müzakirə eləyəsən. Və həmçinin sən həqiqi elm tələbi yolundasansa, onda iki öz yoldaşınla, qarininlə, qasiminlə, yəni yoldaşınla, elm tələbi yoldaşınla. Daima bir nəfər seçməlisən ki, özü və aktiv, çalışqan ki, o ilə nə edəsən, müzakirə edəsən. Yəni, deyəsən ki, bu məsələ nətərdir, başa düşməyə çalışasın. Elə olacaq, sən deyəcəksən, ya, heç birimiz bunu başa düşməmişik. Gəl, təzdən qayıdaq, təzdən bir də öyrənək. Amma müzakirə eləməsən, yəni o sənin yoldaşınla sən daima elmi müzakirə eləməsən, nə olacaq? Elmin gedəcəksən, batacaqsan. Unutduğu, öyrəndiyi də nə edəcəksən? Unutacaqsan. Sonra o dabdir. Dabd eləmək. Dabd nədir? Məsələni əzbərləmək, fəhm eləmək, başa düşmək. Buna dedilər, alimlər dabd deyilər. Və dabd ümumən hifzə də deyilir. Dabdı alimlər iki növə bölürlər. Dabd sadır, dabd kitabə. Yəni, sinədə əzbərləmək və həmçinin yazmaqla. Subhanallah. Yadıma gəlir bundan bir 15 il qabaq. Qardaşlarımız dərslərə qulaq asıb, elm tələbələrinin dərslərinə qulaq asıb evdə yazardılar. Oturub. Sanki bu sünnə bizdən gedib. Günümüzdə heç kim onu eləmir. Halbuki dərslər çoxdur. Vallahi yönəlmək lazımdır. Nə bilirsən, sabah bəlkə o dərslər dayandı. Bəlkə getdi o nimət. Ona görə istifadə eləmək lazımdır. Yəni, həmişə bəla gəlməmişdən qabaq. Xəstəlik gəlməmişdən qabaq. Məşğuliyyət gəlməmişdən qabaq, qocalıq gəlməmişdən qabaq, istifadə et. İstifadə et onlardan. Və həmçinin deyir ki, yəni ya sinəvdə əzbərləyərək, ya da ki, yəni elmi qeyd edərək. Necə ki, hədisdə gəlib ki, qayyudul ilmə bir kitabə. Elmi yazı ilə qeydə alın. Fəəfətul ilmə nisyan. Şeyx buyurur ki, deyir ki, elmin bəlası unutmaqdır. Bir şey bilirdin. Bax, alimlər qayda qoyub. Tutaq ki, sən alsa, Quran ayələrini əzbər bilirdin. Və sonra unutdun. Bu bəladır. Və bundan böyük bəla yoxdur. Və sən tutaq ki, bir elmi bilirdin. Bir şey bilirdin. Və sonra unutdun. Bu bəladır, deyir. Və bu bəla sənin günahlarına görədir. Və bilmək istəsə günahların, bax, gör, nə qədər şey unutmusan. Unutmusansa, bil ki, onlar sənə bəladır. Günahlarına görə bəla gəlib sənə. Onda sən biləcəksən ki, sən nə qədər günahkar insansın. Və sən nə qədər günahların var. Nə qədər Allaha tövbə etməyə ehtiyacın var. Unutmusan. Çünki elmin bəlası nədir? Unutqanlıq. Fə izə ləm yəhris aləl müraciəti. Əgər
tekrar etmeye, hadis olmasa ve hemşin tekrar etmeye, yani verdiş almasa öğrendiğini da'al ilmu ve nesiyahu. İlim zay olacak ve ilmi unutacak. Ve hemşin ahırıncı, yani çok uzatmayaq, dördüncü mesele, yani ilme yardım eden meselelerden biri mülazemetul uleme. Mülazemetul uleme ne demektir? İlim alimlere mülazim olmak. İlim öğretenlerin yanında olmak. İlim öğretenlere mülazim olmak. Qala ta'ala yerfa'illahu lezine amenu minkum ve lezine utul ilme derecat. Allah sizden iman getirenlerin ve xüsusən də ilim öğrenenlerin derecelerini kaldırır. Ya sen istemirsen ki sənin derecen qalxsın. Deyir ki ve həmçin Allah Azze ve Celle buyurur ki qala Allahu Teala قُلْ هَلْ يَسْتَوِي لَزْنَ يَعْلَمُونَ وَلَزْنَ لَا يَعْلَمُونَ De ki hiç bilmeyenlerle bilenler eyni olabilir mi? اِنَّمَا يَتَذَكَّرُوا اُلُوا الْاَلْبَبِ De ki bunu yalnız bəsirət, elbəb sahibleri başa düşer. Yani Zümer suresi 9. ayet. Həmçin qabaqki ayda Mücahidələ suresi 11. ayələr idi. Bununla kifayətlənirik. Yani ilim tələbinə, yani ilim tələbləri üçün xüsusi olaraq və hamı üçün ümumi olaraq olan nəsihətlər silsiləsinə və davam edəcək inşallah gələn dərslərdən. Allah Taala istəyirəm ki bizi müvəffəq eləsin və Allah Taala istəyirəm ki bizi ilmi qarşını kəsən səbəblərdən bizi uzaq eləsin və gələn dərs inşallah o səbəbləri götürəcək. Allah Taala istəyirəm ki bizi bütün işlərdə yardım eləsin, dünya və axirət işlərində. Və axiru da'vana ənəl hamdu rəbbil aləmin, subhanəkallahumma hamdik, əşhədu an lə iləhə illə əntə, əstəğfiruka və ətubu ilə.